İkinci Dünya Müharibəsində qələbənin 76-cı il dönümü münasibətilə Şuşa şəhərində təntənəli tədbir keçirilib. Tədbirdə misilsiz qəhrəmanlıqlar göstərmiş, xalqımızın igid oğullarının əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, Azərbaycan Respublikasının dövlət himni ifa olunub. Eyni zamanda faşizm üzərində qələbənin qazanılmasında Azərbaycan xalqının müstəsna xidmətlərindən Azərbaycanın milli atıcı diviziyalarının tarixi və şanlı döyüş yolu barədə ətraflı məlumat verilib. Hərbi orkestr müharibə illərinin mahnı və hərbi marşlarını ifa edib. Mərasim şəxsi heyətin şəhərdə təntənəli keçidi ilə başa çatıb.